Azərbaycanlı rəssam Şahin Şıxəliyev 10 ildən artıqdır Amerika Birləşmiş Ştatlarında yaşayır. Şahin Şıxəliyev Bakıda rəssam Tələt Şıxəliyevin ailəsində anadan olub, Bakıda Əzim Əzimzadə adına İncəsənət Məktəbini bitirib. Rəssam kimi yaradıcılığa atasının studiyasında başlayıb. Özü də deyir ki, bildiyi hər şeyi demək olar ki, atasından öyrənib. Şahin Şıxəliyev əvvəlcə Vaşinqton məktəblərinin birində rəsm müəllimi işləyib. Son bir neçə ildir o Smithsonian İncəsənət Fondu tərəfindən sənətə dair mühazirələr oxumağa dəvət edilib. Amerikaya yaşamağa gələn bəzi incəsənət adamları kimi Şahin Şıxəliyev kommersiya üst tutmayıb, bütün illər rəssam olaraq qalıb. Rəssam deyir ki, bu asan olmayıb. Тут никакой поддержки нету, нету семейной поддержки. Ты когда голодный можешь пойти домой кушать, у тебя есть всегда крыша над головой. Ничего этого нет, ты должен делать все сам. Мен başa düştüm ki, tamamilə azadam. Hətta istəsəm, rəssamlığı ata da bilərəm. Və bu da mənim üçün bir sınaq oldu. Çünki burada ailənin, dostların dəstəyi yoxdur. Mən gördüm ki, bu mənim həyatımda o qədər vacibdir ki, mən öz maddi rifahımı riskə qoymağa hazıram. Mən özüm haqda bəlkə də əvvəllər heç zaman bilmədiyim və bəlkə də heç zaman bilməyəcəyim şeyləri öyrəndim. Я узнал о себе, может быть, вещи, которые, наверное, вряд ли узнал бы в любой другой ситуации. Amerikanın böyük incəsənətində Azərbaycanlı rəssam özünə necə yer tapa bilib? Şahin Şıxəliyev bu suala rəsmləri və sərgiləri ilə incəsənətsiz həyatını təsəvvür etməmək istəyi ilə cavab verib. Bakıda elə idi ki, səni tanıyırdılar. Buraya gəlirsən və birdən-birə elə bir mühitə düşürsən ki, səni heç kəs tanımır. Amerika çox böyük ölkədir. Təkcə New York şəhərində 100 min rəssam var. Amma bu anonimlik, yəni səni başqalarının tanımaması bir tərəfdən köməkdir. Burada hər şeyi yenidən təcrübədən keçirmək imkanı, bu azad eksperiment imkanı adama üstünlük verir. Şahin Şıxəliyev deyir ki, böyük ölkədə yad mədəniyyətin təmsilçisi olmaq çox çətindir, amma mümkündür. Azərbaycanın yerli koloritindən sonra Amerika mühitində rəssama ilham verən nə olub? Mənim üçün bu, adətən zahirdə görüb, yadımda qalan bir şeylə əlaqədardır. Günəş və onun kölgəsini görürsən, sonra bunu təsəvvüründə canlandırırsan və nəhayət, yaradıcılıq prosesi başlayır. Və bu prosesdə təbii ki, milli element olacaq. Mən Amerikada nə qədər yaşasam da, Azərbaycanlı olaraq qalıram. Şahin Şıxəliyev özünü tam mənada xoşbəxt hiss edir. Rəssamlıq onun həyatının mənasıdır. Yaradıcılığın xeyrinə seçim etmək asan olmayıb. Amma rəssam Şahin Şıxəliyev deyir ki, bu seçim bir dəfə edilir. Vaşinqtondan Dilşad Əliyarlı, Amerikanın səsi. Belə də lazım olanda